Sənə deyib bəst olmuşam demi? Heyran olmuşam axı. Günüm gündüzüm şam axı. Beş salmışam axı. Və mən nə deyirəm beşdir? Beşdir. Nə deyib? Mehir salmışam, yəni mehirimi salmışam. Mehir salmışam axı. Heyran olmuşam axı. Mən də toylarda beş deyirəm bu. Yaxşı. Biabır olduq. Günüm gündüz şam axı, ay şam axı. Mehir salmışam, mahı, heyran olmuşam, mahı. Ha, mamı söyle. Kurban olmuşam, mahı, şamla, hoşamla, hoşamla, hoşamla. Mamamın da həvəsi olub müğənnə olmaq. Gideydiz hızı dağlarını. O Türk alırsam okuyarsan he. Anamsan da anam, anam. Kaynanam değilsen ki anamsan, anam, anam. Necəsiz dostlar, aleyküm selam. Ben de sizi çok seviyorum. Rusya'dan ve izleyenlere de salam olsun. Nasılsınız? Bakıdayım ha, gelmişim. Oxuyuram, Rem, oxuyuram. Anamı tek alırdım ki, burası da oxusun. Anamın keşf olunmamış istedadı var. Allah başında neyse eləməsin. Amin, amin. Qulaqlarımdan olub çəm elə duydum. Kukla kim qulaqlarım var? Qulaq nədər olur ki? Çölpə qulaq deyiləm, çölpə qulaq deyiləm. Şapalaq qulaq deyiləm. Hə, Tom, elə mən Rusiya toylarında oluram da çox vaxt. Mən gəlmirəm, canını da alıram. Toy sökürəm, belə gecəyim toy sökürəm bu qəndiyəm. Necə uşağım var? Bir də oğlum var. Bir dənə də itim var. Aleyküm əsəlam. Ömüş yoxdur, ömüşün adını çəkməyin. Təzə pencəm almışam, necədir? Canlın açanda oradan qapıdan gəldim ki, pencəmamı gələsiniz. Qarış pencəma nə giyməmsə, anabal dəst giyinərdi. Qulaq elə olmur, maqa, qulaqın nətər olur? Qulaq belə olur, qılman qulaqları kimi belə. Çox sağ olun, təşəkkür edirəm. Yaxşı, siz necəsiniz? Əlaqə saxlayacağım sizinlə evladımın kiçikdə. Ay, inşallah, inşallah. Allah xoşbaxt edəsin. Ay, kiçik toyu. Böyük oğlan olsun. Saç, açdım. Saçı qonşudan proqrat almışam. Zərfət edirəm. Biraz qaynaq var, amma elə öz saçımdır bəla. 20 qram qabağını sarı yıqdırmışam. Yəni, sakit qədər gətirim qəmələyəm. Məli, yəməm geçib pencəma üstə elədə, bunu niyə burada bağlamışsan? Deyirəm, belə modun olmur. Belə stil nə olur? Real həyatda toyda görmüşəm, çox bəyənirəm səsinizi və özünüzü. Çox sağ olun, Seyid, təşəkkür edirəm. Həfinə dəymədi, xoş qarşıladığım üçün çox sağ olun. Yo, mən heç kimsiz xətrimə dəymir ki. Geniş insanım. Ürəyim genişdi. Zəngləşə bilərik, xanım. Nə üçün xanım zəngləşək?
Vam idiot, Ruzana, спасибо. Mamam nə iş görür? Mamam nə iş görsə? Mamam mən neçə gün dürəyim spanaqda, spanaqda, spanaq göğərti, spanaq var ya. Ondan dürəyim istəyir. Mamam spanaqda, spanaqda, nəsə də ondan. Keyfim yaxşıdır. Evropolata oxşuram. Çox sağ olun. Evropolata mənə oxşur əslində. Nəsə işləyim tutub fikir verməyin. Yox, hər şey yaxşıyam da mən. Mən elə beləyəm də. Hay Allah. Mənim haqqımda yazılan kommentariyaları oxuyuram. Saytda hansı saytın reytingi yoxdur, gətirir mənə paylaşır. Ya ibadət əhlini paylaşır, ya uşağımın atası mahnını paylaşır. İndi tezə mahnından düzüb qoşublar. Ailə məişət müğənnisi. Allaha şükür, bar müğənnisi, nə bilim, valik müğənni yazmayıblar ki, ailə məişət müğənni. Mən buna fəqir eləyirəm. Amma girəm orada kommentariyaları. Oh, inan hamısında mənə direkt atırlar da. Cəmat atırlar. Ay Allah. Baxıram burada kommentlərə. Hamı olub. Angel, mələk, qanadları yoxdur. Mən olmuşam şeytan. Bomba kimdə oxuyuram. Bomba kimdə mahnılarım var. Özümü sevirəm. Toy aparmağımı sevirəm. Yəni, insanlığımı sevirəm. Mən də ne çəpə tutmağa çalışsın bilmirəm. Sütdə rəkə var, məndə yoxdur yəni. Təbrizdən salamlar. Çox sağ olun, Nez, Nikoydi. Aşağımız gəlinə tərsiz. Gözəl Aykıxan, sizin canlıya baxanda yorğunluğum gedir. Can, çox sağ olun, təşəkkür edirəm. Ev çoxdan almışam mən. Amin, cümləmizin. Maşallah günümüz olsun. Bu dırnaqlarla ev qadınımı olacağım. Nə əlaqə? Bütün ev qadınlarının dırnaqları var da. Özə qadın sizi xanımlarının dırnağı var da. Nə? Evdar xanım dırnağı olmuyor. Bu nə əlaqə? Kim yürümüşdü sizə ona bunun söz atır? Bekarlar. Ağca qanad yesin səni. Mən yemirəm ağca qanad. Allah haqqı. Mamamı yeyir. Ömrü dişdim, dişdim eləyir. Mən yemir. Mən bu qadın vacidim. Necə də səmimi siz bəyənirəm, can, Güney Qarabağ, çox sağ olurəm. Evliyəm mi? Yox. Deyirəm, deyəsən, bayram sizin şəkillərinizi həkimə göstərib, deyib, mən buna oxşanda ola bilər. Balaca yaxşıdır, Nika, çox sağ olun. Şulay, başım olsun, zdarova, Ruzana, başı, spesibo. Dırnaqlarımı özüm eləmişəm. Hər 5 parmağımda 5 mərifət, yəni. Yəni, mən acı qalası insan deyiləm də. Başıma bir şey gəlsə, toylarımız adım olmasa da iraq olsun. Beynimdəki bütün kötü fikirlər iptal, iptal, iptal. Dırnaq yəni ustası ola bilərim. Səni çox istəyirəm, Aygir. Nigər, çox sağ ol. Mən istəməyən ölsün. Yox, yazıqdılar. Onda gələk, respublika qırılam. Deməli, qızım biri var. Mən o atmışam bloka. Xoşum gəlmir də negatif şeyləri yazır. Mən belə xoş söz yazmayan adamları, yəni biri var belə, amma biri var, yəni məni kötüləmək istəyən insanlar, atıram bloka, heç nə yazan deyiləm də. Hə, nə yazıb bu? Can, tək necə yatırsan, kocan gec-gec evə gəlir, kocasız yata bilmiyorum. Mən də yatırsam. Estağfurullah. Yox, o özünə yazıb, deyir, kocam gec-gec evə gəlir, kocasız yata bilmirəm. Can, Allah sizi qovuşdursun. Mənim üçün ən qəşəng yatmaq, Pijamam həm, emincicid, təzə almışam, süftəsini indi qeyindim. Allah haqqı bu günə. Trend yoldan sifariş vermişəm. Hə, mən öyrənmişəm tək yatmaq, xoşuma gəlir mənim tək yatmaq. Cüt yatmaq nədir? Taxtın başını bu tərəfdən qoysan, ayağını o tərəfdən qoysan, rahat yatırsan yəni taxta. İki nəfər yatmaq nədir taxta? Mən özümü tanıyandan taxtda tək yatıram. Kocan alanda xoruldur eləyir. Nə, nəyinə ötürdə arıxırsan kocanı? Hə, qız negatif şeylər yazır, blok atmışam. Mən o birisi yerlərdən yazır, başqa çək, məni nə olar çıxart, mən səni çox istəyirəm, axı, mən niyə blok atmışam? Neysə, bunu çıxartdım blokdan. Görürəm ki, mənə bu paylaşan kommentariyalar, saytlar yoxdur, pozitiv, sağ ol, ayrı. Hə,
Hə, orada girib yenə mənim istəyir. Yəni, sən 200-də adamsan. Həqiqətən, ətrafımızda belə 200-də insanlar var da. Eliyana, bizə qonaq gəlmək istəyirsən, deyəsən, ya da elçi göndərəcəksən. Ərim varmı? Ayrılmışam. Hə, dəhşət. Salam, qabay. Taxta tək yatanlar sevinir. Nə, oxuya bilmədim. Bizim kişi hal-hazırda xor-xor edir. Ey Allah, xorluqlarına da yatmaq olmur. Bir də biz qadınlar dəqiqədə. Sizi bilmirəm, mən gündə 3 dəfə çıxan adamım da, yəni duşa girən adamım dəqiqədə. Kişilər elə deyil. Niyə elə deyil? Deyinə-deyinə 3 gündən bir tər duşa girirlər. Təşəkkür edirəm. Ömür deyil olsa, ömürü çırpacaq. 5.75 ayarlı Pandora qızıl qolbaq 20 aizin. Böyük, 20 manata qızıl Pandora olar. Məzələrsən camadına. Superdir. Çox sağ ol, aşkım. Təşəkkür edirəm. Bu xanım ürəkdir. Bəli. Niyə ayrıldın? Niyə ayrıldım? Çünki taxta rahat yata bilmirdim. Xoruldayırdı. Mən də deyirəm də, taxta tək yatan adama. Ay, maçəli qaynardı. Qarabağ, Azərbaycanda, əlbəttə ki. 100-cü yuxudadır. Canlıdır danışıq, ki, ömür yatıb və aşıqım. Hə, nigah. Bizimki təmizdir. Nə yaxşı ki, hər gün gələndə çimir can. Allah sizi xoşbəxt eləsin. Siz nə geyinsəz yaraşır, çox gözəl zövqünüz var. Gülə, çox sağ ol, ürəyim. Faiq blok. Necə sən, ürəyim, sən dəftirdə vətimizdə? Əleyküm, əsələm. Taxta rahat yatmamaq üçün kişidən ayrılmaq olar. Hə, də başım çatmır. Ay, mən başım çatmır, hə? Allah sizi göndir. Çatır. Bu qız gözəldir. Sevgi Nurani, necə sən, ürəyim, nə var, nə yox? Haralıyam, min geçebilli. Min kaçar is my little Paris. Mini Chicago. Yo, affakta kalmıyorum aşkım. Üçüncü mikroyonda kal, hacemde. Amin. Yaxın durmuşam, donga bir kim düştüm ha? Güzel bir zaman mı? Qarabağ, hə, bir gün içim, ne 4 gün içim, hə demeyim. Wi-Fi-nin kodunu Allah haqqı mən də bilmirəm. Mən Nuraq Ərəbiyyəm və izləyirəm. Amma çox sevirəm sizi. Can, çox sağ olun. Əleyküm, əsəlam. Fanatlarımdan sizi çox sevirəm. Sağ ol, həyatın, yaxşı ol. Mən də yaxşıyam, Rəyim. Şirin qısa, demə. Axı, oxuya bilmədim. Oğlum yaxşı da. Şəhidi paylaşım. Canla başla, mənə kim... Yəni, zaten gördüyümüz şəhidləri də paylaşıram, amma atıl səbə-səbə paylaşıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət eləsin, Allah ailələrinə səbir versin. Pozitiv şən, gözəl, zəhmət keç, sağ ol, həyatım. Özünüzü üç kəlmə ilə necə izah eləyərsiniz? Sağ olun sizdən. Oğlum da gözəldir. Hə, sağ ol, Zahilə. Çox sağ ol, Rəyim. Allah sənə də bağlar bu qorusun. Xanələqi olmayan qızdır. Hə, heç kimin işim yoxdur. Öz ailəmindəyim, öz işim olsun. Gedim, gəlim. Kimsə ilə oturmuram, kimsə ilə durmuram. Yəni, saxta insanlardan çox uzaqam, kalabalıqdan uzaqam. Ürəyim sıxılır, oğlumu götürürəm, çıxıram, gəzirəm. Bir-iki də çoxdan tanıdığım. Yəni, padurqam var ki, güvənə biləcəyim. Fəridə də arada bir onunla oturarıq. Dənizli dəniz zaten Türkiyədədir. Bu qədər yəni. Kalabalıqdan uzaqam. Yəni bir-iki qız var ki, hə, onlarla yaxınlıq eləyirik. Amma yəni çox da səmimi yox. Səmimi olduğum iki qız var. Bu qədər. Mamanın kürəyində Kristi şəkil. Amma Kristin bu. Kristi bu. Bekar sizə. Xələtdir də giyinib. Ən yaxşısı o da, hə. Vallahi, hə. Deyir, gəlişi götürürəm, gəzirəm. Mamam Rusdur da. Valyadadır. Xırdalında evim var. Amma orada qalmam. Yəni, qalırdım, köçmüşəm.
Paltarım. Təzə pijamam düşərli olsun. Ciblərim var. Hə, cibim pulla dolu olsun, dollarlar olsun. Çoxlu pul qazanırım. Bu ay çoxlu toylarım var, çoxlu pul qazanırım. Mən məşhur müğənniyəm. Kainatdan Allah'ın mənə göndərdiyi bolluq bərəkəti qəbul edirəm. Bütün ruzi yollarım açılır, çoxlu pul qazanıram. Təcrübə fincamı mənə düşərlidir. 7-7-7 Oldu. Aldım, qəbul etdim. 5-2-0 Halca yatır. Mən də sizi sevirəm. Hamınız yaxşı insanlarsınız. Azərbaycanda hamınız yaxşı insanlarsınız. Amin. Ərə gedəsən, qərət edəyərəm. Mən ərə tövbəliyəm. Ərin, ə... Məncə, ə hərifə işitmək istəmirəm həyatımda bundan sonra. Bilməm, ərim, oğlum, aşkım, həyatım, ömrüm. Ömrüm də oğlum böyüyür. Balcımın toyudu. Gəlib oxuyanda çox bəyənirəm sizi. Gəlib oxuyaram, inşallah dəvət edəyirsə oxuyaram. Nəfsə gələsən, demə. Yox, kainata mesajlar göndərəm. Sizə yaratımı var, ürək döyüncüsü olur, elə bil, ürək bir saniyə döyünür, sonra döyünür. Nə? Ürək neyinir? Aritmiya? Hə, məndə aritmiya var, nə bildiniz? Ürəyim belə dup-dup-dup-dup-dup-dup çox vurur. Evladınız atası ilə görüşür, Albert də görüşür. Maması ilə də görüş. Baxıl insanlar çoxdur, hə. Mən demişəm, bundan sonra heç bir xoşbəxtliyimi paylaşmayacaq. Çünki valla, həqiqətən düşmür mənə. Mama, sən salam deyilə, əleyküm əssalam. Çox sağ olsun. Mən Manafla oxuyum. Manaf mənim çox istəyirəm, gözəl sənətçimizdir. Səmi xanım, sağ ol. Mən hər zaman səni sevirəm də. Oy, sahiləyət, torja, libriti, bəl. Yeni mahnı yoxdur. Daha 3 tane mahnı çıxar. Var, var. Hazırda toy olsun çıxartmamışam. Mən toylarda oxuyuram, amma hələ mahnı çıxartmamışam. Toy olsun çıxacaq. Nə vaxt yayım eləyərəm? 5-6 gün eləyərəm də. Allah hərənizi bədinizədən qorusun. Ruzim bol eləsin. Balanla gözü dolusu. Gülə 72 sağ olur, eyim. Belə artmiyanıza sizdə arada elə olur, döyünü burada atır. Bir məndə tez-tez ürək döyün, çoğu pləkən zat çıxanda. Heç nirəmirəm. İrana salamlar. Təşəkkürlər. Xeyir xəbər var deyəsən. Yox, nə xeyir xəbər? Evdəyəm də nə xeyir xəbər olsun ki, yəni. Heç bir şey xeyir xəbər zat yoxdur. Yoxdur, heç nə. Şən nini? Sağlamam, əlhəmdullah. İşim gücüm var. Yəni, normal yaşayıram, mam ki, nini? Nankör olum ki. Təşəkkür edirəm. Olsun toy. Yo, toy olsun, toy olsun. Qoyar evdə toy olsun. Sən qoyursun qonaqlar. Bu toy mübarək olsun. Gələm ahında. Dən dərərəm, dən dərərəm. Nay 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 nay. Çox qəşəng oynama mahnıdır. Artıq 3-cü toyumda oxuyuram, çox bəyənilir. Bu gün də toydan gəlmişəm, yorulmuşam. Birazdan atacağam toy videomu, sabah paylaşaram. İrana yox ya. Səsiniz şirindir, Ayka sağ ol. Axşamınız xeyir, Aynur. Oxuyum sizin üçün. Gecə Maykayla yatırsınız. Bu Eliane, sən deyirsən qadın deyirsən, qız şəkli qoymuşsan. Marka nə edirsən? Rüdyadıram. Prost deyilə, rüdyadıram. Ay, mama. Hə, Sahilə çox sağ ol. Rəyəm, Allah səni də ana bu qorusun, aşqam. Sən də mama yaxşı mamada, həmçə sənə sahib çıxır da, mən bildiyim qədər. Sevinç Aydan, yaxşıdır, rəyəm, sağ ol, sən necəsən? Işıq bu nə idi gəlib?
Işıq pulu bizdə çox yazır. 4 otaqdır. Hamısında da bir nə qədər led işıqlar var. Allah haqqı. Bu evə köçəndən ancaq işıq pulu ödəyirəm. 2 dənə özel var. Su çox ödəyirəm. Kamuna məni yıxıb sürüyüb. Ayda rahat qarajda binalı 300 manat kamuna ödəyirəm. Və qədər çox. Kartımı qoyacağım, orada mənim kamuna vurmadı. Kafamı divara vuracağım. Hə, mama, nə olar? Sənə başıma dönüm. Ay, ana. Qurban olum. Ay, mama. Bu kruşkada yoksa? Baxın. Hə, mama. Bu ya, elə bir dənə su qoy, bu yaşılı atacağım onun içine. Makyajla az bağışlayın. Hə, make-up başa düşdü. Mən deyirəm, bu niyə elə şey yazır, makyajla yatsa. Makyajla yox, yox, asla. Makyajla yatmaram, asla. Bir sürü rəsiyadan özümə üz baxım şeylər almışam. Son zamanlar buralarında dəralı çəkdikləri yanır. Spasiba mama. Bir de sən də ya ruski yazı üçün hə. Yox aşkım ya. Rəsiyadan bir sürü şeylər almışam. Üz baxımlar falan. Onlardan istifadə edirəm. Də yenə səpirəm. Heç bir şey deyəmini. Gecəm test verəcəm bir sürü gün. Bir sürü gün gecəm ginekologumu yani test verəcəm. Dermatologa yazdım. Dermatolog dedi ki, hormonoloji test verin. Sonra gəlin qəbuluma. Gecəm mən ginekologum, özümün ginekologumdur. Ancaq nərimin doktora gedirəm. Mixəyli sevirəm də mən Mixəy. Mixəyli çayla istəyir mənə. Hə, Nərimin xanım indi görək nə test edirsə onları verib oradan gedəcəm dermatologa. Amin aşkım. Nəyi göstərmirəm? Aldıqlarımı. O, spanning dedi onlar. Ərinirəm vaxt İspaniyaya getməyə. Hansı ülkəyə səyahət etmək istəyərəm? Maraqlı sualdır. Çox, çox, çox istəyərəm. Gedim Şrilankaya. Şrilankanı görmək istəyərəm. O filləri, o onların təbiətini görmək istəyərəm. Yaponiyanı görmək istəyərəm. Yaponların bir bazarı var, belə heyvanlar falan satır, içində restoranlar, bax olanı görmək istəyirəm. Bu rəhim olandı o. Yox. Hə, sonra. İki bacım var, bir bacım yoxdur, yox qardaşım yoxdur. Yaxşı ki, yoxdur qardaşım, amma yaxşı ki, sən oğlun yoxdur. Hə, biz... Təzə maksimum 15-imi qırarsan. Bir adam rastlı deyil. Qulaq asayım. Şeydir, yaxşı ki, sən oğlun yoxdur, mama. Olmasın da. İndi gəlin gələcəkdir, nə bilim. Məsələ, bax, o səhər çox mama. Bax, qardaşım yoxdur da. Gəlin mamamla yaxşı yol gecək. Ya da ki, yox, yazıq deyilsən. Ayrı evlər olardı, ayrı dolanardılar. Ne var ya, qaynan ayağında? Səninlə də yol getməz da o. Hər işi özün qaçardın qabağına, onu da bezdirərdin. Bezdirməzdin, evdə çıxardı, oturardı başında. Yox, elə deyil. Bezdiri adam. Amma ona rahatçılıq olardı, hə, əlbəttə. Amma özünü də çox yorulardın. Bu, məsələn, biz sözümüz adını çox gələndə, anabalar arasında olurdu. Amma gəlinlə olanda, yəni, udumaq olmurdu ona. Mən görsəydim ki, o sənə incidir. Mən onu çox istəməzdim. Nə bilim, qızınam da. Yaxşı ki, yoxsan, Allah istəmirəm. Deyə ev eşi, otursan öz evin, öz eşiyin, öz əlin, öz başını düz demirəm. Gəlin onda deyəcəkdin, ay Allah, onu deməyim xətrinə dəyər. Ay Allah, bunu deməyim inciyəcək. Gündə anası şikayətə gələcəkdi. Yəqin ki. Ya da nə bilim, yaxşı qız düşərdi, bilmirəm. Qız anası olmuşam, kimin üstünə şikayətə getmişim? Sən hamısı həkim deyil o. Sən bizim də var arxamızda durmuşsan. Şovot bizim əhədə döyürdü, üstünə də sən döyürdün. Kremləri görsədim də sən keçən dəfə sıkın eləyib götürülmüşəm. Yoldaşım Rusiyada deyəcəm, gətsin. Aşkım, hə, sənə qəşəng şeylər yazacağım. Kis dəliyini andı, yəni ucuz firmadır. Amma o qədər güzəl maskadır. Atacağım. Sabah yadıma salın, sabah onları xəbəriz yoxdur özümə. Sabah toyum yoxdur. Sabah onları çəkib atacağım, üz baxımlarımı. Uşaq doğana yaxın deyildiniz, necə olacaq, çox həyəcanlıydınız, indi necə rahatdır böyütmək. Mən böyütmirəm ki, mamam böyüdür, mamamımızı batardım. İndi axotum yoxdur Allah, İspaniyaya getməyə. İspaniyada hamamımda da onlar, hərəsi bir yerdə də onlar sabah qruplaşdırıb şeylərim, çünki çoxdur.
Bax, əvvəl üzümü sabunla yuyuram, kükürtlü sabunla, sonra skrabla yuyuram. Sonra belə Nivea'nın şey, akne üçün olanını almışam. Onun üzümdə 20 dəqiqə, 30 dəqiqə saxlıram. Mənim üzüyümə prosesim 1 saat çəkir. Çünki üzüm yəni problemi dəridir. Tez şəkilli yağlanma var. Ona görə buralarımı səpir. Sonra onu yuyandan sonra maçaka ilə təmizləyirəm üzümü. Sonra neyirəm? Hə, qurulayıram, çıxıram. Sonra gəlirəm, üzümü losyonla silirəm qarniyerin. Sonra üstündən kalendolu ilə silirəm. Allah haqqı düz deyirəm, ömrün canı. Sonra üstündən nə vururam? Gözaltılarıma fitatilini vururam. Sonra da buralarıma da maz var ya, pişiklər üçün. Nədir o? Orada da spray fıy ilə başlayır. Fulkanzoldur, nədir? Ondan vururam. Bu fulkanzol antibiotikdir. Fıy ilə başlayan funtinardır, nədir ondan vurur. Sabah atarım onları. Kürtü sabunu aptekdən, Delta'nın. Necə mənəni xatırım? Ay, dadlı etotlar hər qiymət, necə sən ürəyim? Bəs niyə səbəb üzünüz? Aşkım, yəni daxili yəqin ki, nə bilim, indi hormonoloji test verəcəm. Belə prişkim yoxdur, belə üzüm prişkiliz deyil. Dəri altı səpkilərim var burada bir iki dənə, o da hərdən bir... Belə budurlaşır, çıxır. Yəni, belə yoxsa belə prişikli üzüm yoxdur, yəni. Sənin üzündə 3 gün qalır. O, ölərəm, başımı kəsələr makyajla. Evə girən kimi üzümü yoram. İndi canını açıram, yəni, biraz qaldı. Necə arıq qalıram? Valla, son zamanlar diyetan zadımı başını bıraxmışam, amma sabahdan ciddi yenə başlayacam. Kükürtü sabun deyin, Deltanın da var. Bir də kap nəsə belə bir şey, o firmanın da var. 8 manatlı, 7 manatlı belə bir şeydir. Kömür sabunu aşkım işlətməmişəm və bilmirəm. Kömürün mən maskasını işlətmişəm. Valla nə bilim. Bilmirəm, Mimi. Yəni, mən kükürtü sabunla yuyuram da üzümü. Onu dermatologlar da deyir, yəni. Mixay üçün ürəyim gedir çayda. Otaçi firması. Ha, onu bilmirəm valla. Atanda sizlə qalır. Yatanda ömür yox mamamla. Ömür doğulanda mamam imkan vermədi uşaqma. Çünki mən də ora ömür 20 günlük idi. Mən toya gedirdim Rusiyaya, ora bura. Ömür yəni mamamı çox istəyir. Mən də istəyir, amma heç mənim mamama da demir, Aygül deyil. Aydın. Problemli dərilər. Valla, nə bilim, mən üzümdə saxlayıram, yəni. Kükürtü sabunu da bilmirəm. Yəni, yenə də, yəni, ola bilər sizə qıcaqlanma verər. Bilmirəm, axı, mən dermatolog deyil. Fayq, niyə küsmüsən məndən, atam? Səsiniz çox qəşəkdir, sağ ol, Zəhra. Yaxşı olar ki, bir dermatologla məsləhətdəşin də. Amma deyirlər, üzə sabun vurulmamalıdır. Bəlkə də, bəlkə mən səhv edirəm, bilmirəm. Mən əl dermatologa gedəcəm, yəni getməmişəm. İstifadə etdiklərim bunlardır. Uşağınızı çox istəyirsiniz. Dəlisiniz, o nə sualdır? Kim o uşağını çox istəməz? Canım qurbanını. Atam yatıb. Da iki işləyib də, yəni. Bacı deyil, zəlzəldən qorxuram, həyət evi alacam, aldız. Aşkım yox, almadım. Axşamınız xeyir, gözəl, necəsin? O zəlzəldən sonra yaxşı əmrəyim, siz necəsiniz? O zəlzəldən sonra yenə 2-də qaldım, gəldim köçdüm 15-ə. İndi 15-də qalıram, mamaya deyirəm, irağ olsun. Zəlzəldə olsa, avtomatik keçirməm otağıma, çünki onun arxası o tərəfə baxır, şəhərə baxır. Bu binanın içində baxır da, bu balkon, iki balkondur. Mamaya deyirəm ki, yəni 15-dən qətiyyən qaçmağı düşünməyin də, yəni pləkəndə qalaraq iraq olsun, liftə də minmək olunur. Avtomatik keçin, yəni başınızı əlinizə tutun, gözləyin, yəni başqa variant yoxdur. Təbii ki, zəlzələdən sonra hamıda fobi yaranmışdı, amma həyət evində qalan var, yəni sevmirəm mən həyət evini. Dəcə kənddə belə gedəndə qala bilmirəm, yəni. Axşamınız xeyir. Həmin ev deyil də, köçmüşəm. Ora xırdalanda idi, kristalda qalırdım. İndi əcəmdən almışam evi. Yaxşıyam.
Mən xeylə bir burada baharı gördüm, sunshine, bahardır. Bahar buradasan, ürəyim, necəsən? Mən otaq yoldaşım var idi, bahar, tələbə vaxtda. Deyəsən onu gördüm, mesaj çox gəldi. Elsa'la gəlmiş deyəsən. Aygül xanım, çox gözəldir, üz qılıqlar. Fabrik işlətməmişəm, aşkım, yəni o firmalar bilmirəm. Yoldaşınız da ayrılmışsınız. Kristal da Dubai. Yo, ne elədirsiniz? Valla adı çıxıb Kristalın. Mən neçə il qaldım Kristalda. Kristal bir elə deyirlər. Bir elə deyirlər. İki çox mədəni. Hamısı ailə idi bizim binada. Yəni valla orada da cevimi də satmamışam. Durur evim orada. Heç satmaq da fikrim də yoxdur. İncə sən tovu istedim tutmuşam. Bu mənim nəsidir. Yəni mən deməzdim elə. Pis hər yerdə var. Hal-hazırda 52 kilo yarım. Yox, kirayı deyil, öz evimdə. Sağ ol, sevinci aydan. Sağ ol, aşkım. Yolum qanadım, Cəlilabad. Düz metro yanda. Sən hər şeyin gözəlinə layiqsin, öz əziyyətinlə qazanıb alırsan, sağ ol aşkım, çox sağ ol. Uşaq yatıb da, uşağın neçə yaşı var? Bir yaş, iki ay yoxdur. Amma ayın 8-i 2 ay tamam olur, yəmişim? İnşallah. Yox, kreditlə almamışam, nəqd almışam. Kristaldakı evim durur, ha, iki otaq durur, ora balacadır. Amma çox, yəni, balaca da olsa uyut nevidir. Yəni, 4 il yaşadım orada, gerçəkdən. 3 il, 4 il, 3 il. 19-da almışdım da, 20, 21, 22. 3 il. 23-dündür. 3 il yarım. Diyetanı aşkım, saat 5-də altıda bir dəfə yeyirəm. Məsələn, ondan sonra da meyvə zalatışdırıram. Amma indi valla, yəni deyərəm sizə yalancı olaram ki, deyim, yəni bir həftədə biraz qatıb qarışdırmışam ailəmi. Mənim yaşım 15. Təşəkkürlər. Mən də özlərim, mən də. Nə gözəl mehribansız, sağ ol aşkım, çox sağ ol. Baba Eva. Boyumu çəkim, nə inirsən? Çəkim 53-dür. Boyum 1.62. Sağ ol, həyatım. Ömür nənə yata. Yox, valla, ömür mən istəmir. Ancaq nənəsindən yatır. Dəşə ağlayır, yuxudan oyanır. Mən gedirəm, mən deyir ki, nənə, nənə. Ağlayır, ay nənə. Mən istəmir. Mən ancaq belə də, nəyə? Mən sən nəyə kimi baxır? Oyun arkadaşı kimi, məsələn. Mən gəlirəm, onu dəli kimi fırladıram, boynuma zadımə mindirirəm. Hə, oynayır, xoş gəlir. Atası gəlir, atır, tutur, ürəyə gedir. Amma yəni, deyim sənə, bizə ana ata kimi sevir, yox. Məncə atasına ata demir, adını deyə bilmir, dədə deyir, dədə. Mən də Aygül deyir, adımı qoyub göbəyimi gəzir, yəni. Amma baba, baba, nənə, onları deyir, yəni. Bəyək deyirəm ki, mama hani, şəhə gedir. Ömrə bacı, yox valla, əvvəl düşünürdüm, yəni qız istəyərəm, çox istəyərəm bir qızım olsun, yəni həqiqətən qız uşaq üçün ürəyim gedir. Yəni, nə bilim, gələcəkdə qismət, istəyərəm yəqin, nə bilim, mən ondan qorxuram izlə baxmağa, ömrüm onun geri yıxıb sürüyüb, yox, bu dəfə baxacaq, qoy ömür böyüsün, baxarıq. Fabrikdə məhsul göndərmək istəyirsiniz. Aşkım, işlədən deyiləm, bilmirəm. Yəni, deyiləməmişəm. Hədiyə göndərirsinizsə, baxarıq da, yazarsınız tarixli, danışarıq. Həyatım, səs olmaqla deyil. Sənin gözəl səhnəyə çıxmasınızsa, pulun olmalıdır. Pulun varsa, pojalısta. Yox, barışmamışıq, yox. Xoşdun da övladını gəyər oynadır da. Hehe.
Yok yok, barışmamış. Bu konuyu kapatın. Mako neci sen Mako? Sen de tek cemalim yadıma düştün. Nazen de sevgilim yadıma düştün. Kristalda evler bakır neçe kvadrat istiyor üstü ne bileyim. Na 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 na. Oldum oldu kaçımı. Faydı yaman kırık kalp yaratırsan bana. Ne yaptım ben sana ya? Krasavica. Ama Eşe Meli necesiz? Çayın içinde içine aşkım yaşıl çay. Tembelim oğlu yaşıl çaydı. Hem ifek. Can, mən başım da çatar, səsim də çatar, başqa şeylərim də çatar bütün mahnıları oxumağa. Yetər ki, mən istəyim. Mən istəsəm, ev işi yoxdur ki, onu bacarmayayım. Əleyküm, əsələm. İstəsən, sənin üçün bir seyicat oxuyum. Hə, seyicat oxuyum sənəsə. 65 kvadrat. Ay, aşkım, bilmirəm, mən makler deyiləmiş. Nə deyim, aşkım, oğlu. Amma kristalda, yəni, kristalda ucuz deyil, kristalda baxadır. Başta şəhərinə neyindir kristal kvadratlar. Amma, yəni, ümumi xırdalanda ucuz evlər taparsan. Müqayənə olmaq yaxşıdır. Nə müqayənə? Müqayənə olmaq. Müqayənə olmaq üçün, siz bilsəz, mən bu işə nə qədər pulları yatırmışam. Hələ də yəni ortada olan budur da lazımdır, çox lazımdır reklam üçün. O qədər Mixəy çoxdur, mən çox sevirəm, çox sevirəm, yəni Mixəy. Hə, Ağbaş, Eşəməlim, inşallah nə vaxt məclisimiz oldu, 24 saat qulluğumuzdayım, siz gözəl insansınız. Təşəkkürlər, Rəyim, çox sağ olun. Dediniz, layihəni elədiniz, Eşəməlim. Ay... Söz dəydi mənə. Mixəy getdi boğazıma. Ad gününüzə yatağa çağıracaqsın. İnşallah. Yoldaşımla ayrılmışam aşkım. Niyə mənlə qalsın? Niko necəsən? Nə? Salam, Təbrizdən. Sizi çox istəyirəm. Sizi yaxından görəm. Ay, inşallah, Abiyeva. Orada bir varlı sponsor lazımdır ki, müğənnə olmaq üçün. Allah nəsibin eləsin, nə deyim yaptı? Mən sən yalanan deyim. Artıq reklamaya ehtiyacınız yoxdur, tanınırsınız. Aşkım düz deyə tanınıram. Allaha şükür. Yəni, hara gedirəm, gerçəkdən elə biri yoxdur ki, mənə tanımasınlar. Da. Məsələn, 100 nəfərə sorğu eləsən, yəni onun 90-ı mənə rahat tanıyır. 80-i rahat tanıyır. Da o 10-20 nəfərdə sosial şəbəkə işlətməyən, nə bilim, yaşlı adamlar ola bilər, tanımaz. Amma ki, illa ki, tanıyırlar yəni. Gerçəkdən bunu getdiyim toylarda da görəm. Bunu adi mağazaya, şəhərə, marketə girəndə də görəm. Yəni, bir marketə gedirəmsə, məsələn, hətta çox bax Allah haqqı marketə gedəndə şapka falan qoyuram ki, rahat alışveriş edəyim. Sevmirəm, üzərimdə pis başa düşməyəm. Mən də yəni adi insanım. Amma o dünya ucusu deyiləm. Ya, o mən də demirəm. Amma həqiqətən insana qıraqdan nəzər çox olanda nə bir rahat alışveriş eləyə bilirsən, nə bir nəyəsə rahat qiymətinə baxa bilirsən, nə bir nəyəsə rahat seçə bilirsən. Elə şeylər adamı yorur. Ona görə də çox açıram ki, o da səsimdən tanıyırlar. Təşəkkürlər. Gözümə nə olub ki, işinə kibirlənməli bir yəqin. Bizim evdə ən birinci mən tanımışam sizi o qədər danışmışam sizdən. Ürək hamısı tanıyır, can, hər şey daxil, çox sağ ol, ürəyim. Siz də deyəsən, mənə bir doğum eləmişdiniz də, mənim çoxdan izləyənlərdən sizi öpürəm. Astaraya salamlar. Balaca qızım səni görəndə deyir, ay günəşim, ay günəşim, ayım gəl, can. Hə, şaxlar da sevir onu. Allah haqqı toydayam. Kişi deyir ki, mən Gəncədən deyir o mahnı üçün gəlmişəm. Onu oxu da. Sumqayıtda toydayam. Bir dənə kişi gəlib ki, sizin bir mahnınız var. Uşağımın atası olmalısan sən. Bax, Allahımıza and olsun. Deyir ki, gəl, mən bütün gün deyirəm o mahnıya qulaq asıram.
Mən o mahnı çıxardanda xalım zətdə ayıb ol, ayıb da o, nə mahnıdır? Dedim, deyməyin də, siz qarışmayın. Hə, indi... Hər ailədə dava olar, bu axırıncı çıxartdığı mahnı. İlk üç saatdə paylaşıb ailə məişət müğəndisi. Allah haqqı hamınızda qulaq asırsınız. Bu beləşə haqqı qulaq asırsınız, yəni. Mən düşünmüşsünüz, elə bilsiniz ki, məni pistirsiniz, pistəmirsiniz də, yəni anti-reklam, mən böyük reklamdır. Allah'a şükür klub müğəndisi kimi tanımıram, yəni bar müğəndisi kimi yox, masajxanada adım hallamır, yəni pis heç bir şeydə adım hallamır, düzdür, ailə məişət müğəndisi. Haradansa harisə gəlməmişəm də, olsun ailə məişət müğəndisi, tək ki pis işlərdə adım hallanmasın. Qoy ailədən oxuyum, qoy uşaqdan oxuyum, qoy boşanmaqdan oxuyum. Yəni, nə ürəyimə yatır, ondan oxuyuram. Bu mənim şəxsi repertuarımdır. Bəyənən izləyər, bəyənməyən izləməz. İndi mən demirəm, amma mən dinləməlidir, zövq qalmalıdır. Mənim səsim budur. Ya, yox, yəni hər şey göz qabağımdır. Amma həmin keçirdən. Amma yəni, siz elə bilməyin ki, o kommentləri girəm özüm də canlatın, yəni şeylərini yazdıqlarına gülürəm də, yəni. Mən incinmirəm. Kimsə məni komentlə, nə ilə isə qalbimi qıra bilməz. Mənim qalbim başqa şey, uşaqlarım tüm həyəcanlanım. Mənim qalbim, qulaq asırsanca, yaxşı da ömürdə. Mənim qalbim başqa şeylərdən qırıla bilər. Mənim əzizlərimlə, yaxınlarımla, ailə üzvlərimlə kimsə mənim qalbimi qıra bilər. Mənim dost bildiklərim mənim qalbimi incidə bilər. Yəni belə, amma Faiq, səni çox istəyirəm, sən məndən küsmək ixtiyarın yoxdur, mən səni çox seviyorum, benim güzel kardeşim. Sən adı günüz adın deyil ki, nəyə küsüm sən, elə bir adı gün eləmsə gəlməmişəm. Nəyə küsüm sən, məndən? Ay, Gülkan, toylarda canlı oxuyursunuz, yoxsa panoqram? Həm canlı oxuyuruq, həm panoqram oxuyuruq. Baxın da toylara, gəncə toy idi, görürsünüz, davullu zurnalı canlı oxuyuram. Yox, oxumayım ki, müğənni deyiləm. El de olur, belə de olur. Yəni, bütün toyda canlı oxumaq olmaz ki, bütün müğənlər kimi. Belə de oxuruq, belə de. Faizli edirik, belə de, yəni. Təşəkkür edirəm. Hə, ailə canlı müğənniyəm de, nə istəyirsiniz mənə? Nə? Səncə, uni bitirmədən varlı və tanınmış olmaq mümkündür? Universitet bitirmədən? Nə əlaqəsi universitet? Qurban, iki də universitet bitirmişəm. Heç bilmirəm, mənim diplomlarım vardı. Heç birini gəlib universitetdən götürməmişəm. Sən Allah. Diplomum bu deyək ki, heç bir rol oynamır. Amma insan təhsilli olmalıdır. İnsan dünya görüşdə olmalıdır bu öz yerində. İnsan, yəni, müəyyən dünya görüşü olmalıdır insanın. İnsan özünü geliştirməlidir. Bu heç. Təhsil lazımdır. Amma bizim o qədər qadınlarımız var, xanım, qadın sözüm xanımlarımız, bəylərimiz var ki, təhsil yoxdur, bizneslə məşğuldur, biznes leydidir, biznesmendir. Yetər qədər hamı tanıyır, hamı hürmət edir. Bir dəqiqə zətən pul kimdədir, hamı ona daha çox hürmət edir. Nə əlaqə, oxumamış, oxumamış, həyatda heç vaxt heç niçün gec deyil. Yəni, mən həmişə deyirəm ki, heç vaxt həqiqətən heç niçün gec deyil, tək insan fərasətdə olsun. İnsanda fərasət də uşaqlıqdan yaranır. Mən tələbə idim, evdə uşaqa zıraşdırırdım. Əlavə də işlərə gedirdim. Sən bilirsən, mama. Allahım şahiddir yəni buna. 3-4 dənə işdə işləyirdim, pul qazardım, tələbə idim. Yəni, valla, heç vaxtda özümə pul qazanmağa şey... Onda mən müğənni zat deyirdim ki, adi qız idim, kəsib ailəyə bir qız idim. Heç vaxtda pul qazanmağa özümə şey verməmişəm, ayıb. Hər işdə işləmişəm, and ola Allaha. Satıcıda işləmişəm, qızılda, onu vermaqda satıcı işləmişəm, brilliant satmışam. Firmada da işləmişəm, nə, eyibdir mi? Yox deyil. Neynəmişəm? Gedib pis yola düşməmişəm ki. Halal maaşımı qazanmışam, gətirib bir ailəmi xərcləmişəm. Bugün də mən toya gedirəm, əziyyətimlə pulumu qazanıram, Allahım şahid ki, ancaq ailəmə, özümə xərcləyirəm. Mən gedim qızlarımla o restoranda otururum, haram-haram içkilərə, bisikilərə, nələrə pullar xərcləyim. Allahım şahid ki, mən elə qız deyirəm. Görürsünüz, mən bütün gün evdəyəm. Toyum olur, gedirəm, oxuram, gəlirəm. Və hərdən bir padruqalarımdan çıxıram, bir çay içirəm, gəlirəm. Ürəyim çöl istəyir, anam uşağımı götürürəm, gəzirəm. Düz demirəm, amma mən heç bir pis vərdişim yox. Və özümü tərifləmirəm, Allahım şahiddir buna. Yetər ki, israfçı olmayın. Yəni, israfı heç Allah da sizə, israfçı olmayın. Yəni, insan, mən belə, məsələn, planlayıram da. Bu yaxına da baxdım, bir yevri şeyində də o var imişə.
mən belə bir şey paylaşırdılar. Bax, məsələn, 10 manat qazanırsansa, deyir ki, məsələn, 10 manat qazanıramsa, məsələn deyirəm də, 10 manat qazanıramsa, onun 5 manatını 100%, 4 manatını 100% arxaya qoyuram. Zapas. Qalan o 6 manat, onun deyir elə biləcə elə pulum var, göz ağardı. Düz deyirəm, da elə danışırsan. Kreditlərimi ödəyirəm. Hə, aşağıda, belə ki, xırdalanda kreditimi ödəyirəm. Valla, xırda 38 min borcum var imə. Bu belə danışırsan ki, arxanda pulum var. İndi burada kart qoyacam. Qorxdayım, amma mən hücumada da geçəm. Kart qoyacam, 38 min. 38 min adam hər əz 1 manatı atırsa, gedib kreditimi bağlayın. Hə, o 10 manatın, 4 manatın kənara qoyuram. 2 manatı xərcləyirəm evimə, ailəmə. Yerdə nə qaldı ayməma? 4 manat. 4 manat, bir yox, 3 manatın ailəmə xərcləyirəm, 2 manatını da reklama bıraxıram. Belə yəni, bu belədir. Yəni, sənin yaxından tanıyan biri olaraq daimi alqışlamışam və görmək istədiyim yerdəsən. Səvər, çox sağ ol, ürəyim, necəsən? Öpürəm, çox sağ ol, aşqım. Ləzzət eləyir də, sağ ol, aşqım. Həqiqətən siz 3 ilə yaxın izləyirəm. Bir dəfə pis hərəkətin görməmişim. Bu, mən demirəm ki, mən Mələyəmə, hamının səhvi var, düzü var, heç kimsə. Mən demirəm ki, mənə angeləm, qanadlarım yoxdur, yalan yox. Amma yəni, həqiqətən deyirəm, pis vərdişlərim yoxdur. Allaha şükür, içkim yox, siqaretim yox, nə bilim, pis bir şeyim yox, ömrü boyu işləmişəm, pul qazanım. Bugün mənim, yəni, ancaq məqsədim, yəni, pul qazanım, övladım böyüyür, onun üçün, düzdür, yəni, onun üçün Allahım onun atasına can sağlığa versin, gərçəkdən. Atası hər şeyini eləyir, amma mən də bir ana olaraq həyatda bilmək olmazdırsa bu başımıza nə gələcək. Yəni, bu dəqiqə ana olaraq düşünürəm ki, övladımı yaxşı məktəbə qoya bilim birazdan. Hani yaşımız keçir, bir yatırım eləyək. Yəni, sabah yaşlananda gəb kiməsə əl açmayayım, mənə hardansa bir pul gəlsin. Yəni, vallahi bunu düşünürəm. Bugün mən müğənniyəm yetəri qədər pul qazanıram. Amma, inanın mənə, mənim gedib, yəni, dəxlisiz restoranlarda hər gün bu qəlyana, bu nə bilim, gici-gici içkilərə və 300 manat, 200 manat şot vermirəm. Olar, qızdanın oturaram, əylənirəm ayda bir, ayda iki, amma hər gün tüfeyli həyat sevmirəm. Heyfim gəlir okula, yəni artıq kənardakı saxta insanlara xərcləməyə. Bu çivrəyim istəyir, ailəmi, anamı, atamı, övladımı götürürüm, gedirəm bir istəyəmdə oturam. Ondan yəni, pis çıxmasın sözüm, biraz loru çıxacaq, kayf tuturam. Ürəyim, ailəmə xərclədim onu. Amma nəyə ki, ətrafımdakı o saxta insanlara. Amma yox, yaxşı padruqalarım da var, burada Fəridə var, Dəniz var. Nə bilim, təzə bir qız var, Nara, onunla da bir yaxşı qızdır. Yəni, bu arada adını unutduğum ola bilər səmimi qızlar. Hə, yəni, onlar da bilirsən ki, illərin dostlarıdır da, dayıdımdan tanıdığım dostlar deyil. Bir-birimizdən istifadə eləməliyik, bir-birimizə dar günümüzdə əl tutarıq. Əlbəttə ki, əziyyətlə qazanırıq. Elbiri gündəşin söyləyin manısını oxumadın, ürəyimdə qaldı, oy. Sizdən bilmirəm, aşkım. Və mən qızlar tanıyıram ki, nə evi var, nə maşını var, nə arxada ölsə bu dəqiqə 5 manat həkimə verəcək pulu var. Amma geyindiyi marka, bahalı-bahalı duxlar bəlkə bir 100 dənə termosun qabağında. Gedir nisiyə brend geyimlər aldı geyinir. Mən şoka düşürəm. Allahın da şoka. Deyirəm, bu nə yaşamam? Allah haqqı düz deyirəm. Şoka düşürəm. Deyirəm, bu nə yaşayışdır? Qurban olum. Ay, bala, o pulu yığıl, özü və ev al. Nə bölüm, göt bu kreditlə də, hamı kreditlə nəsə eləyir də. İndi kimdə birdən-birə o qədər pul var, gitsin, nəsə eləsin. Nə bilim, nə elə insanlar bu? Heç vaxt, yəni, mən çatmıyor belə insanlar. Yox, təmizləyirəm, yaxında təmizləyəcəm. Əlbəttə ki, cib dostu da hamısı. Cibin dolanda hamısının dostu. Bu bir dəqiqə yığır, otur restoranda, yığ 20 dənə qızı, 20 dənə oğlanlar, nə filan yerdəyim, gəlin mənli isi qonaqsız, hamı da gələcək. Amma birinə yığ 5 manat pozitə, heç kim verməyəcək. Mən ümumiyyətlə zamanlar borç vermirəm. Əzizlərim də olsa borç vermirəm, nə deyək, kimsə ben ümumiyyətlə borc alan deyiləm. Çünki mənə düşmür, bir kəsə 1 manat verim, mən bütün rüzum gedir.
Teşekkürler, çok sağ olun. Yaxşı ki burada yaşamıyorum. Kim hakkında danışıram? Ben şahsi yok, yani ümumiyyətcə danışıram ki, imna kimse üçün danışmıram. Sudan çok sağ ol. Olaşı sizin kimi bağladınız, gəlin kismet eləsin. Gülə 72 sağ olur, əyim, çox sağ ol. Aşkım, Allah razı olsun. Mən tərcih edirəm bu cür yaşamaq. Necə yaşam? Mən də eləyəm, baxıram bəziləri ayalla, ad günə gedir, ad günə edir, ildə bir borç verir. Mən də xoşlamıram elə şey, sınıra kollektiv gezməyə. Ha, yəni... İzin verme ailemizi hiç kim dağıtmasın. Ha, ne olur. Əziyyətle kazanıp dostu xərcləməkdən çox gedib bir imkansız. Valla imkansız ne, hiç kim kömək edirəm. Belə yani hər dən bir ailələr var ki, gerçekten onlara eləyirəm. Onu da özüm içimdən gəlirsə, ha yani eləyirəm. Ama valla imkansız deyilən bir şey yoxdur. Əziyyətə özü bir yerini verməyib, işləmək istəyib, cəmaatdan dilənən adamlar var. Herkes canlısın, geçsin, işləsin. Yazıq tələbə səhər yuxudan durub, işə gedib, işdə məktəbinə gedə bilir, pul qazanıb, özünü dolandıra bilir, eşşək boyda arvatlar işləyəm, mən sənə niyə pul verməliyəm işləyib. Mən, bak, dünən Gəncədə toydaydım, 7 saat Bakıdan Gəncəyə maşını sürmüşəm, 7 saat toy idarə eləmişəm, kablukda, abratına oturub, 7 saat Bakıya maşını sürmüşəm. 14 saat maşın sürmüşəm. Mən asad kazanıram pulu. İnsanlar da əziyyət çəksin yani. Oğlum da yaxşıdır, çox sağ olun. Hə, sigaret içki, hə. Bir kimin kız deyə bağlı. Yaxşı, ailə həyatınızda, qaydasında, onlar da ailə canlı olduğunu siz son... Aşkım, valla bir söz deyim, Kronok ilə xoşbaxtdan belə, yəni, həqiqətən xoşbaxtdan. Allah haqqı, mən belə xoşbaxtdan, mən söz götürəm. O qədər ki, öz əlim, öz başımı öyrəşmişəm. Mənə kişi bir şey deyəndə qıcıqlanırım, pisəm. Mənim xasiyyətim də, yəni, o qədər ki, ruh kişi kimi olmuşam, mən özüm, yəni... Her şeyden icazə alım, neyim, belə şeyi uca götürə bilmirəm, istəmirəm. Sağ ol, Gülə. Mən isə kim yazdı, ışıq pulunu verə bilmirəm, körpəm ağlayır. Mən sizə sırazı atırdım, sonra bacım dedi, ay, məlçan. Hə, biz xəbəriz var, mənlə uşağımın yeməyi yoxdur. Bir dəfə atdım, cavan oğlandı. Uşağımın yeməyi yoxdur. Bir, üç gün keçmir, bir də atdım, bu uşaq deyir də, yemək deyir. Üçüncü də yenə yazıb məyə, uşağımın yeməyi yoxdur, işıq pulumuzun da bax. Dedim, ola bir sən də var, loxt adam mən sənin üçün. Geç canın çıxsın işdə də, üst-üstə qoysan 30 yaşım var, yoxdur. Pulun yoxdur, niyə uşaq doğub tökürsün, deyə mən başa düşmürəm. İşdəyim də, bir uşağım körpədir, mənim də uşağım körpədir. Ömür 20 günlük idi mən anamı qoyanda, gedəndə. Mən işlədim deyə mən uşağıma süd verə bilmədim, çox özür istəyirəm, əgər mən burada... Yəni, qarşı cins və yaxud yaşlı insanlar izləyirsə. Mənim uşağım 20 günlük idi. Mən Kesir korsetdə getdim, Yekaterinburgda toy oxudum. 20 gün idi, yəni. Kesirim, bax, qanım axaxa, mən getdim toy oxuyurdum. Çünki ehtiyacım var idi. Məndən artıq adam deyirsən ki, gedişdə mən müğənniyəm, deyir, sən işləyib səhv verməliyəm. Bax, həyatda insan başına hər şey gələ bilər. Mən həmişə demişəm, hər şey insan həyatı üçündür. İnsan bir anda həyatı çevrilə bilər, olar ki, ilah olsun. Başıma elə bir şey gələr ki, mən açaram canlı, deyərəm qurbanın çox pisəmdə mənə kömək edin, mənim dərdim budur. Mən heç kimsə ondan sigortalamayım, o başqa bir şeydir. Həstə uşaqlar var, pullar yığılır, halaldır, elə büdcədir ki, ailənin gücü çatmır. Həyatda insan başına, amma sən ələ ayağı sağlamadansa, həstə uşağın yox, bir şeyin yox, dolandıra bir qeyd işləsənə yəni. Amma elə düşündüyünüz kimi deyil, o qədər işləmək istəyib. Ürəyim, vallahi iş var. Sadəcə olaraq bəzi işlər var ki, insanlar onu özünə yaraşdırmır. İşte süpürgəçi işləmək istəmirlər, xadimə işləmək istəmirlər, qab yumaq istəmirlər. Pardon da, məktəb oxumamışsan,
xüsusi bir kurslar keçməmisən. Heç bir bacarığın yox. Düzdür. Sən müdür işləyəsən. Ancaq sən yəni bu işlərdə işləyə bilərsən də. Bizim qonşumuzda kişi var idi, araba daşıyırdı. Bazarda araba daşıyırdı. O iki dənə qız oxudu universitet. Araba daşıya daşıya. Araba sürə sürə. Niyə ki, nə oldu ki? Qızları kukla kimi də ailə qurdu. Yəni, əziyyət hamımız elə böyüməmişik. Nə bilim, yox, iş var. Valla iş var. İşçi, işləmək istəyən insanlar var. Maşını sürürəm, cavan-cavan oğlanlardır. Üzünə maska taxıblar ki, utanmasınlar. Çöp yığırlar. Gedib ki, məsələ açılır ki, kardon yığır, Red Bull qabları yığırlar, aparırlar, verirlər. Ondan da 2-3 manat qazanır, ya qazanmır. Amma ailəsinə halallığından bir kilo kartoşkasını alıb, bir dənə çörəyini alıb, evinə gedir. Oğlandan artıq adamsız. O xadiməyə verilən maaş heç nəyə çatmır. Canım, onda əri də işləsin, qızı da işləsin, oğlu da işləsin. Hamının özünə görə rastxodu var da. Niyə özdə xadimələr az pul zatda almırlar? Bu yer süpüran xalalar 600-700 manat maaş alırlar. 600-700 manat az puldur o normal ailə üçün. Otursan evində 600-700 manatlıq produkt alanda, kommunal ödəyəndə polunu bəsdir də sənə. Qurban bəsdir. Elə hamı 10 min gəlir. Hamı ayağını yorğanına görə zatmalıdır da. Mən durum deyim ki, filan kəs ayda 50 min qazanır, mənə yardım eləsin. Niyə eləsin ki, 50 min də onu Allah ruhsini elə verib. Müğənni var ki, hər gün toy var, düzdür, halal xoşu, əziyyət çəkir, onun ruhusu o qədərdir. Durum özümü öldürüm, cürüm ki, niyə mənim yoxdur, yoxdursa yoxdur da, neyiniyim ki, yəni, mənə ayda 10 dənə toy yazılır, ona 30 dənə toy yazılır, o Allahın ruhusudur yəni. Nəbim, neysə. Az maaş indi heç də, yəni mən demirəm ki, yəni, amma yəni işləməməkdən az maaş cəhənnəmdə, yəni az maaş var deyəndə onda heç kim işləməsin. Otursun evdə, Yaxşı, günümüzdə tutaq ki, 10 maat, 20 maat yazılır, düzdür, maaşda da, belə böləndə. Evdə oturanda o 20 maat da verən yoxdur axı. Əgər ailə qurmuşsansa, yəni qazanmalısan, dolandırmalısan da ailəni. Aydan da dəhşət deyir, fışdırıq çağır, uşaq uyanır. Nə bilim, Allah hamının köməyə olsun. Bilmirəm, nəysə, məni qınamayın, yəni mən burada içi-içə danışmıram. Valla o kasıblığın dibini görmüş bir insan olaraq deyirəm. Yəni, hamının pis günü olub. Heç kimi al bəbək, gül bəbək, rahat evlərdə oturmayıb. Oturub, yəni, imkanlı ailəsi olanlar. Yəni, haradansa, harası gəlmişik, valla. Çox çətin günlərdən gəlmişim, bugünümə şükür edirəm. Nə yaxşı ki, də o çətin günləri görmüşəm. Yox, belə deyirlər, yəni, süpürgəçi nə olub ki? Süpürgəçi insan deyil. Halal zəhmətlə qazanılan heç bir pul, heç bir sənət, heç bir peşə ayıb bir şey deyil. Aygül satıcı işləyib atı. Əlbəttə ki, valla satıcıda işləmişəm, mənim spendiyamla evi bazarlıq eləmişəm. Yəni, mənim çox çətin günlərim olub, amma çıxmışam. Önəmli olan da o vəziyyətdən çıxasan, şükür bu günümə yəni. İşdə oturum ki, hə, orada maaş azdır, işləmirəm. Kimə fors eləyirəm. İşləməyəcəm, kimin nəvəcini işləməyəcəm. Gedib kimisə əl açmaqdansa, gedərəm az maaşla işləyərəm. Halal zəhmətimi gətirərəm evə. Bəlkə o az maaşla işləyəcəm, Allah mənə elə bir qapı açacaq. Allah ol deyərsə, hər şey olar yəni. Bəli, düzsüz acı olur.
Ay inşallah. Rusya'ya gelirim de yakın toylarım oldukça gelirim de. Elbette ki kalp temiz olsun, Allah onu getirir herkese. Aşkım ancak diyetayla arıqladım. Yani diyeta. Niye yatmıram düzdür? Siz yatmıram ki ben gece yatırım ama kinomun arkasına bakacağım. Tese kino başlayıp. Kirli sepeti. Ona bakacağım. Elşat kimdi yüreğim? Elşat kimdi? Garibe gelir sizi böyle ev geyiminde görmeyin. Bağlı nedir biraz? Bu geyim silahsın. Leyla. Teşekkürler aşkım. Ha, kirli sepetine ikinci bölümün yarısına bakmış, ona bakacağım. Günlük səhər yuxudan duran bir dənə acı adi kofe içirəm, şirniyyatsız. O məni tox tutur. Bir də saat 5-də 6-da bir dəfə yemək yeyirəm. Çörəksiz. Qara lavaş yeyirəm biraz. Fisiyo, axşam da belə meyvəzi batışdır. Bu yatıram. Hello. Allah sizi xoşbəxt edəsin, qanladın, anlardın edəsin. Amin, ürəyim, çox sağ ol. Siz niyə o sevdiniz? Hansı səviyyəsiz aşkım? Xanımlara gülür duyuram. Sudan həmdli, çox sağ ol, ürəyim. Mən də güclü xanımlarla fəxr edirəm. Hə, daha yox, valla. Mən heç nə içmirəm, yəni arıqlamaq üçün. Allah Qədirə xanıma da rəhmət eləsin. Amma mən inanmıram diyetadandır. Məncə, Qəndirə xanım çox aşırı çəki vermişdi. Allah məkanını cənnət eləsin, gözəl insan itirdik. Bu il həqiqətən çox itkilər oldu. Şəhidlərimiz, Hacı Şahin, Qəndirə xanım, Topuş bacı. Allah hamısı məkan, işte gəlib gedəcəyimiz yer oradır. Kimi blok edeyim, axı adı nədir? Google yazsın. Söyüş yazan görmürəm mi burada ona da? Uşaqlar yoruldum olaq belə oturmaqdan. Gedim kirli sepetin arxasına baxın. Öpürəm sizi. Təzə pencamamı geyindim. Belə bir can var üçün pencamamı göstərəm. Öpürəm. Qələt edir o söyüş sonra anasına bacısına geçsin səviyyəsiz. Hə, bilmirəm aşkım yəni. Öpürəm sizi. Sizə yaxşı baxın. Gecəniz xeyrə qalsın. Hələlik.